Bakıda 16-cı Beynəlxalq Caz Festivalı başlayır. 2 illik fasilədən sonra keçirilən bu ilki tədbir Vətən müharibəsi şəhidlərinin əziz xatirəsinə, eləcə də çətin zamanların ağırlığı altında əyilməyən caz musiqisinin ruhuna həsr olunur. Mədəniyyət Nazirliyinin dəstəyi ilə təşkil olunan tədbirdə yerli cazmenlərlə yanaşı Hollandiya, Macaristan, Türkiyə, Rusiya, İsrail, Almanya, Lüksemburg və Gürcüstandan iştirak edəcəklər. Festivala sentyabrın 18-də yekun vurulacaq.